Radyosu. Eine aserbaidschanische Sendung von Radio Flora. Danışır Azerbaycan Demokrat Firqəsi. Bu seda, sedai firqə demokrat Azerbaycan ist. İran yurdumuza kez bakanlar yok olsun. Böhtan deyip adımıza şer yapanlar yok olsun. Kalbimizin igitliği düşsün dilden dillere. Emelleri yadigar tek dalsın ilden illere. Ben deyirem Azerbaycan kahramanlar yurdudur. Şücaatli Tatarkanlar, Ağırkanlar yurdudur. Köş Bazar şahlarını yola salmış bu diyar, onun her bir karşında ecdadımın hakkı var. Aziz kardeşler, firkemizin rehberliği altında halise yerlerini ve halk düşmanlarının yerlerini kentlilerin arasında taksim edip, onların eline silah vererek aldığınız toprak ve azadlıktan müdafiye etmelisiniz dedik. İndi sizin boynunuzda büyük vazife durur. O aldığınız toprakları saklamak ve aldığınız azadlıktan müdafiye etmek. İndi bütün İran kentlileri, Azerbaycan kentlilerinin aldığı topraktan ilham alıp, ayağa kalkmış, teken yemiştir. Mürteciler bu hareketten gazeplenip, ve o azadlığı boğma istiyle İran'da büyük mübarizə başlanmıştır. Azerbaycan kendisi bu mübarizənin
pişahengi olup kabağda gideni olacaktır. Yaşasın Azerbaycan kendisinin azadlık yolunda apardığı mübarezesi. Azərbaycan Demokrat Firqəsinin internet radiosunun 39-cu verilişi ilə 2013-cü ilin yanvarın 4-də sizin huzurunuzdayıq. Bugünkü proqramımızda bu verilişləri sizə təqdim edəcəyik. Həftənin müsahibəsi. Əziz eşidənlər, bu bölmədə sizə tarixin diri şahidi, milli hökumətin qurulmasının ən qədim iştirakçılarından olan Pişəvərinin silahdaşı, hazırda Azərbaycan Demokrat Firqəsinin sədri Yoldaş Əmrəli Lahrudi ilə söhbəti təqdim edəcəyik. Və nəhayət proqramımızın sonunda həmişə olduğu kimi Mavi Işıq verilişi efirdə səslənəcəkdir. Bizimlə qalın, bizi dinləyin. Aldın səbri qərarayım, Azərbaycan maralayım. Aldın səbri qərarayım, Azərbaycan maralayım. با سلام خدمت شنوندگان عزیز، شما صدای رادیوی اینترنتی فرقه دموکرات آذربایجان فرقه رادیوسو را در تاریخ 4 ژانویه سال 2013 میشنوید. با آغاز اولین برنامه در سال جدید میلادی، بهترین آرزوهای قلبی خود را از طرف فرقه دموکرات آذربایجان تقدیم همه شما عزیزان کرده، برنامه امروز را شروع میکنیم. شنوندگان عزیز، برنامه امروز را به رویدادها و جنبش‌هایی که در کشور کثیرالملی ایران در حال وقوع می باشد اختصاص داده ایم که در همین رابطه با یلداش امرعلی لاهرودی صدر فرقه دموکرات آذربایجان مصاحبه انجام داده ایم که تقدیم حضورتان خواهیم کرد. در قسمت آخر برنامه امروز مثل همیشه برنامه ماوی عشق نور آبی را تقدیم حضورتان می کنیم. با ما باشید، به برنامه فرقه رادیوسو گوش فرا دهید. Sən olaydın qonaqmayan Azərbaycan Thank you.
Haftanın müsahibəsi. Müsahibəyi həftə. Azərbaycan böyük xalq inqilabı Azərbaycan milli hökumətin 67-ci il dönümü münasibəti ilə sizi yenə də təbrikləyirik. Azərbaycan millətinə 21 Azər bir milli bayram təki olaraq böyük müqəddəs bir gündür. Siz Azərbaycan və ümumiyyətlə bütün İranın ən qocaman qədimi sol lagerin mübarizisiz. Siz o ilin diri şahidisiz. Əlinizdə silah olaraq bu inqilabdan, bu milli hükumətdən difa eləmişsiniz. Onun qurulmasında şirkət etmişsiniz. İstəyirəm sizdən xahiş edeyim, xüsusilə bizim bugünkü cavan nəslimizə, o günlərə racib, o bir ilə racib, o milli hükumətə racib öz gördüklərinizdən söhbət edəsiniz. İran tarixində misli bərabəri görünməmiş hərəkatdır. İlk dəfə bu hərəkat Azərbaycanda başladı və Azərbaycanda demokratik silahatlar həyata keçirildi. Və bu tarix
Elə bir tarixdir ki, nəsillər onu öyrənməli və nəsillər onu təcrübə kimi öndən istifadə etməlidirlər. Cümlədə hərəkatı həm Azərbaycan xalqının milli arzularını həyata keçirdi, həm də üzərində demokratiyanın bərqərar edilməsi üçün faydalar söyləndi. Beləliklə, Cümlədə hərəkatı doğrudan da sizlə təkcə Azərbaycan xalqının hərəkatını, bəlkə bütün İranlı azadixalq cəriyyənlərinin və təşkilatlarının hərəkatıdır. Beləliklə, Azərbaycan Cümlədə hərəkatı رفیق امیرعلی لاهرودی با تشکر میخواستم خواهش کنم که ادامه صحبتامونو به زبان فارسی انجام بدیم تا غیر ترک زبانها هم بتونن از این صحبتهای ما استفاده بکنن. با در نظر گرفتن 67 سال تجربه مبارزاتی پس از تشکیل و عقب نشینی آذربایجان ملی حکومتی، میخواستم نظر شما رو در مورد مبارزات امروز ملت آذربایجان و دیگر ملت های ساکن کشور کثیرالملی ایران جویا باشم. مردم ایران در منطقه این بزرگترین مردم هستند، هم ترک ها هم فارس ها هم کرد ها، برای برقراری عدل و نظم عدالت اجتماعی مبارزه کرده اند، مبارزه می کنند. مردم آذربایجان نسبت به مردم تبریز میدرسد این برای مسئولت را زنده نگه داشتند و به عمل رسوندند. اکنون هم مردم آذربایجان در این مبارزه فعال و میخواهند در ایران یک حکومت دموکراتیک بسازند. مردم ایران سالهای سال کنار هم زندگی کردند و بسیارشان همدیگر را میشناسند و به هم احترام میگذارند. بنابراین مبارزه در راه آزادیهای دموکراتیک در سراسر ایران دستی روز و همه مردم ایرانی آرزوی آرزو هستن و میخواهند ایران یک کشور آزاد و دموکراتیک باشد. و به این حال مردم آذربایجان چون در قسمتی از ایران زندگی میکنند و منطقه که خودشون آزادگاه خودشون هستند، برقراری آزادی در منطقه را میخواستند و مشروطا ایام خیابانی همه اینها از این منطقه شروع شده است. الان هم آذربایجان در دست مبارزه هست داشت و این در این حال تمام مردم ایران آزادی خواه هستند و از این استدلال مبارزه می کنند. بنابراین مردم آذربایجان در این روزها هم فعال هستند و می خواهند که در ایران یک حکومت دموکراتیک برقرار شود و حقوق همه ملتها در اون تأمین گردد. با تشکر مجدد جناب آوردی، میخواستم در مورد پیوند مبارزات ملت آذربایجان، ملت کرد، ملت عرب، ملت بلوچ و دیگر مبارزاتی که از قبیل مبارزات کارگری، مبارزات زنان در ایران در حال انجام، در حال وقوع هستش، در این مورد نظر شما را می‌خواستم بپرسم و پیوندی که این مبارزات میتونن و باید با همدیگه داشته باشن. جنبش ملی و جنبش اجتماعی از هم جدا نیستند. همه مردم میخواهند زندگی بهتری و آبرومندی داشته باشند و کار داشته باشند و فعالیت کنند و زندگی مادی خود را تأمین کنند و زندگی معنوی خود را هم بالا ببرند. بنابراین در کل مبارزه مردم، تمام مردمی که در ایران زندگی کنند، به همدیگر نزدیک هستند و خواستی شکل فکر پرداشته باشد. عملا یک مبارزه مبارزه است و در این مبارزه های مشترک فعالیت میکنند. ممکن مردم در آذربایجان، مردمی آذربایجان همیشه در رأس ایران بوده، همیشه در رأس مبارزه انقلابی بوده و بنابراین اکنون هم این نقش را دارد و در دست خود داره و میخواهد جزای آذربایجان و در سراسر ایران آزادی های دموکراتی برقرار شود و در این حال از مردم آذربایجان زبان خودشون را زنده نگه دارند و تدریس به زبان مادری انجام بگیرند و در ادارات دولتی زبان مادری رسمیت پیدا کند و در این حال زبان فارسی هم زبان
مشترک همه مردم ایران است که عنوان رابط مردم ایران را به همدیگر نزدیک میکند. بنابراین از هر لحاظ مردم ایران و از جمله مردم آذربایجان با همدیگر منافع مشترک دارند و در این کشور راههای زندگی میکنند و بعد از این هم زندگی خواهند کرد، ولی مبارزه در راه از آزادی های خواسته های خود را دیدن تا خب شنوندگان عزیز، در این قسمت توجه شما را به یک قطعه زیبا از گنجینه غنی موسیقی ملت آذربایجان که با ساز ملی ملت آذربایجان تار توسط زنیاد احسن داداشوف نوازنده چیر دست تار آذربایجان اجرا شده است جلب میکنیم. این قطعه را بشنویم، بعد برمیگردیم ادامه مصاحبه را با همدیگر میشنویم. Thank you.
جناب لاردی، در ماهای آینده حدودا 6 ماه دیگه ما در ایران یک بار دیگه شاهد خیمه شب بازی انتخابات خواهیم بود. نظر شما رو در مورد شرکت و یا شرکت نکردن، تحریم و یا شرکت کردن در این انتخابات می‌خواستم بپرسم. من قراردادم در انتخابات یا تحریم کردن انتخابات درست نیست، اما به چی رای باید داد؟ طبیعی است که مردم، مردم های دموکراتیک میخوان ایشان را ندارند که نامزد های خودشون را مطرح کنند و مردم را دعوت کنند و نامزدها رای بدهند. ولی ما همه یک نامزد هایی که از طرف حکومت یا سازمانهای حکومتی مطرح خواهد شد، پیشنهاد خواهد شد، اونها تعدادشان بیشتر خواهد شد و بعد از این توی این لیست نامزدها مطرح شد، اونها میتوان گفت که با بررسی شخصیت های اونها و نظریات ایدان آشنا و نظریات اونها، اونها میتوان گفت که به کدام یک از اینها باید رای داد. جناب لاردی، با در نظر گرفتن تجربیات 34 سال گذشته که ملت‌های ایران با حکومت قرون وسطایی اسلامی ایران داشتند، اینجا این سوال پیش میاد که آیا آزموده را یک بار دیگر آزمودن خطا نیست؟ ما چطور میتونیم بعد از این همه عهدشکنی، تقلب در انتخابات و غیره که در طول 34 سال گذشته ما شاهد اون بودیم، یک بار دیگه به این حکومت اعتماد بکنیم و احیانا در این انتخابات شرکت کنیم، مردم رو به شرکت در این انتخابات تشویق بکنیم؟ بعد از این که نامزدها افراد خودشون را مطرح کردن، اون را میتوان گفت که باید تحریم کرد یا با یکی از اونها رای داد. به نظر من نفسی مطلق روش نیست و در جامعه که ما زندگی میکنیم، جامعه رنگارنگه و لااقل مثلا در میان مرتضیین هم افراد هستن که در مقایسه با همدیگر میشود زبان مشترک پیدا کرد. بنابراین تا اینکه نامزدها مطرح نشده، در مورد تحریم و یا شرکت در انتخابات مطرح نمیشود. جناب لاردی، در خارج از کشور سازمان‌های مختلف آذربایجانی به وجود اومدن و به فعالیت‌های مشغول هستن. نظر شما رو در مورد فعالیت‌های این سازمان‌ها، این گروه‌ها می‌خواستم جویا بشم و اینکه نماینده فرقه در اروپا رو اگه می‌شد برای ما هم معرفی بکنید. در فرقه آذربایجانی‌های مقیم خارج از کشور نظریات متعددی دارند، نظر واحدی درباره آذربایجان و ایران ندارند. در حال نظر ما اینه که ایران یک کشور واحدی است و در اون قرنهای زیادی زندگی میکنند. اگر این کشور را به عنوان مثلا مسئله ملی تقسیم کرد، این کشور به چند تا دولت تقسیم خواهد شد و این هم نه مصلحتی نه ممکنه. بنابراین هر کس نظر خودشان را ببیند و در باره آذربایجان باید میبینند و مطرح میکنند. ما با افراد نامزد موافق هستیم که علیه تجزیه ایران باشد و حقوق ملتهای دموکراتیک ملتها را بپذیرد و در داخل ایران واحد ملتها هم به حق ملی خود برسند. ما چنین مملکتی را قبول داریم و به اون رای خواهیم داد. اصلاً که نادر صادق مدت هست که با ما همکاری میکنند و وضعه شده دایر نموده و از این طریق ما با هم مصاحبه میکنند و با دیگران هم مصاحبه میکنند و خط نفسی فرقه دموکرات آذربایجان را تبدیل میکنند. خط نفس ما ایران واحد است، ایران رایت الله تجزا است و ملتهای دیگر هم در این کشور حق خودشون را باید به دست بیاورند و زبان مادری آنها هم در منطقه زندگیشون رسمیت پیدا کند، رسمی باشد. بنابراین ما ایرانی هستیم و ما در این حال آذربایجانی هستیم. هم زبان فارسی را به عنوان زبان مشترک
هم زبان آزربایجان و به عنوان زبان ملی قبول داریم و در این راه هم مبارزه میکنیم. جبلادی تشکر میکنم از اینکه یک بار دیگه وقت گرانبهاتون رو در اختیار ما قرار دادین. تا برنامه آینده با شما خداحافظی میکنم. خیلی ممنون. سرچالی گوی میشدن دردیک تنی آخچیچه دیاز دیاز بارتلارا سردیک تنی آخچیچه بیردن بیرن Çiçeği, çiçeği, ah çiçeği, ömrüme bezey, ah çiçeği. Çiçeği, çiçeği, ah çiçeği, ömrüme bezey, ah çiçeği.
بالاش آذروغلو، شیرین، فرهاد و خسروفشا. Belə rəvayət edirlər, günlərin birində Şirin Xosrovla Fərhadı bir yerdə görəndə üzünü tutub Xosrov şaha deyir, dünyanı sənə versələr əgər, nə edərsən? Xosrov məğrur-məğrur, onu sənə bağışlayaram, ey dilbər. Şirin Fərhaddan xəbər alır, bəs sən dünyanı sənə versələr nə edərsən? Fərhad, dünyanı mənə versələr əgər, ondan tək səni götürərəm, ey dilbər. Demiş. Şirin Xosrova baxıb xəfifcə gülmüş. Dəniz olmaq istəyirəm. Məndən soruşsalar, nə olmaq istəyirsən? Deyərəm dəniz. Səxavətdə dəniz olmaq istəyirəm. Təmənnasız, minnətsiz, hamıya pay verə bilim. Vüsətdə dəniz olmaq istəyirəm. Arzumun sahillərini görə bilim. Xasiyyətdə dəniz olmaq istəyirəm. Dalğalı, fırtınalı, coşğun dəniz. Saçlarını qaya daşlarına sərən məcnun dəniz. Təbiətdə dəniz olmaq istəyirəm. Ləpələri günəşin tellərindən çələng görən, dibinin qumları görünən, həlim mehriban dəniz. Məddə də, səcrə də tablaşan dəniz. Məhəbbətdə dəniz olmaq istəyirəm. Göy gözlü, səma dərinlikli, özü sahilli, nəğməsi sahilsiz. Dəniz olmaq istəyirəm. Dəniz, dəniz. Sevim gehtim
آبی عشق. نور آبی. Alışan ulduzlarım, görseniz hicran yüklü dünyadan köçürem ben, yol paltarımı yine hicrandan biçirem ben. Üzümü son nefeste çevirin savalana, özüm yatsam da ruhum zirvede havalana. Bilin ki ben buluttan buluda yol açmışam, kanatlı da uçmuşam, kanatsız da uçmuşam. Hele parlamasa da zirvelerde suretim, eteylerde yaşamak olmamıştır adetim. Mühacirat ayrılık imtihanıdır. Bu ciddi imtihanda mühacirin vətənə də, xalqa da, əqidiyə də münasibəti dönə-dönə yoxlanılır. Mühacirat həm mərd, həm də namərd sifətləri doğru düzgün əks etdirən böyük həqiqət güzgüsüdür. Əli Tudə. Əli Tudə vətəninə, torpağına, xalqına bağlı sənətkarıdır. Qeyrətli vətəndaş idi. Sağlığında sənin də qədrini az bildik, Əli müəllim. Sən insanları ülfətə, sədaqətə, bir-birinə əl tutmağa çağırırdın. İstəyinə yetdin mi? Bu, əlbəttə başqa bir söhbətin mövzusudur. Bəlkə elə o söhbətin ki, həmin qayğıya, sədaqətə, Əli Tudənin də ehtiyacı var idi. Yorulmadım döyüşdə, güllələrlə görüşdə. Sanma qəti yürüşdə, tamam məğlubam qardaş. Sən dönüb sarı simə, məktub yazmırsan demə. Mən həm zilə, həm bəmə, yaxın məhbubam qardaş. Gözüm xatirə dolu, sözüm xatirə dolu, özüm xatirə dolu canlı məktubam qardaş. Ömrüm keçdi şimalda, gözüm qaldı visalda, gəssəm də hər mahalda, dedim canubam qardaş. Bəli, ulu sənətdə, karvan yolu sənətdə, naxış dolu sənətdə, nadir üslubam qardaş. Dərdim oldu bir çətən, məşrub iç dedi yetən, dedim şən olsa vətən, özüm məşrubam qardaş. Mən ki oddum, ateşdim, bir ağlar yox, güləşdim, dünən doğan günəşdim, sabah qrubam qardaş. Əli Tudə səngər şairidir. Əli Tudə cəngavər şairdir. Cəngavərli poeziyasını Əli Tudə bizə öyrədib. Mənim nəslimə, mənə şəxsən. Əli Tudə öz borcunu vətəninə verib. Əli Tudə öz borcunu ədəbiyyata, poeziyada verib. Allah bizə qismət eləsin ki, biz də Əli Tudə kimi öz borcumuzu vətənimizə, xalqımıza verək. Əli müəllimin haqqında gecə səhərəcə oturasan, danışasan, onun mərdliyi, mətanəti, əylməməzliyi, onun qüruru, onun viqarı bizim xalqımızın, babəklərin, Koroğluların,
bizim pişevellerin Settarxan, Bağırxan böyle bir şahsiyetler gibi bir şahsiyet idi. Bu adamın öldürseydin de dediğinden el çekmezdi. Halkın yurunda pervane kimin, pervane nedeşemin başına fırlanır. Nihayet özün yandırmayınca ondan el çekmir. Ali müellim, Ali bizim azizimiz, bizim kardeşimiz, bizim halkın görkemli bir şairi, görkemli bir publisisti, görkemli bir mübarizi, bir insanı özün pervane kimin şem'e fırlandı, özün yandırmayınca el çekmir. Olgışımı kendiriyle sarısa da, kırıp çıktım beleğinden bu dünyanın. Neçeleri ipeğinden yarısa da, ben giydim bez köyneğinden bu dünyanın. Neçe dilek gözde yanan çırak oldu, meclisinde ulduzlar da konak oldu, benim ise her dileğim yarpak oldu. Kopup düştü dileğinden bu dünyanın. Karlı tufan odlu gülle döydü beni. Külünç, yumruk, küreş sille döydü beni. Günahsız da olsam elə döydü beni. Yıxılmadım köteğinden bu dünyanın. Neçeleri dedi dünya qala qala. Yere göğe bakma könlün dola dola. Dedim axı, özü qəddar ola ola, necə tutum ətəyindən bu dünyanın? Bu dünya yük oldu mənə küt ağrı tək. Şöhrətimi oğurladı bic oğru tək. Mən yazıqsa nəzakətli bir doğru tək. Yapışmadım biləyindən bu dünyanın. Bir tanrının əsəridir bu insanlıq. Her sahnesi min romanlık, min dastanlık. Bəs nedendir gah yaxşılık, gah yamanlık, kalkıp çıxır özeyinden bu dünyanın? Zaman gelir, dalga dalga kabarır o, insanları öz yerinden koparır o, küleğiyle hara geldi aparır o, da cilovsuz küleğinden bu dünyanın. Onun ilhamı bulak kimi kaynayırdı. İlham ve intelektin, yaradıcı zehmet ve fedakarlığın behresi olan çoksaylı kitablarında tekrar neşrolunmuş senet nümunesine rast gelmeyi olmur. Ölümünden sonra da çap olunmuş üç kitabında poetik irsinin, indiye dek ışık yüzü görmeyen eserlerinin bir hissesi toplanıp, onun hele çap olunmayan kitaplarını gözlüyor okucuları. Tude keçdi bu şehirden. Burada dünyaya geldi. Burada ilk şiirini yazdı. Buradan sürgün olundu ata yurduna. Güney Azerbaycan'daki Çanakbulak kendine. Bu şehre penah getirdi yine. 12 Dekabr 1946. yılda. 53 yıl önce. Ve ömrünün sonuncu 49. baharını da mühacirette karşıladı. Hicretin, hesretin 50. baharına eli çatmadı Ali Tude'nin. Axtarmayın, hele ki bu şehirde ne Ali Tude küçesi var, ne de Ali Tude adına mektep. Ali Tude adına birce bir hesret var bu şehirde. Bu ulu tarihte en büyük hesret benim hesretimdir, benim hesretim diyen şair hesreti. Thank you.
Hörmətli dinləyicilər, bununla da bugünkü verilişimiz sona yetir. Sizə xoş günlər və xoş əhval-ruhiyyə arzusu ilə sizdən ayrılırıq. Sağlıqla qalın. Gələn həftə bu vaxt efirdə yenidən görüşənə dək. شنوندگان عزیز، برنامه این هفته فیرگر رادیوسو در اینجا به پایان میرسد. تا هفته آینده با همه شما عزیزان خداحافظی میکنیم. شاد و خوش و خرم باشید. گزلر اشرا سنم شهرتیم دوشب دیدیلم نه هورگی نه پریدن بله ملاحت olur. Məhəbbət ilə sevən dəhdə vəfalıları bunlardan hilə tapılmaz fəqət sədaqət olur. Üsalə yetmək olursa nəsib məhzuna bu xəstə könlə onda gözəl cavabə qalacaq məbəy. Mən aşıqam halına, üzdən qoşaq halına. Mən aşıqam halına, üzdən qoşaq halına. Lala bənəfşə itmə, yarın gül cəmalına. Lala bənəfşə itmə.